Bakıda Texnofest Azərbaycan festivalına start verildi. 4 gün davam edəcək tədbirdə dünyanın 32 ölkəsindən 287 startapçı iştirak edir. Gün ərzində festival iştirakçılarına müxtəlif aviaşoular, robot şov, kürək tunelində şovlar nümayiş olunub. 2018-ci ildən bəri hər il Türkiyədə keçirilən Texnofest bu il ilk dəfə Azərbaycanda təşkil olunub. Festivalın açılış mərasimi Natik Ritim qrupunun kompozisiyası ilə başlayıb. Daha sonra Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlçuk Bayraktarın geri sayımı ilə Texnofest Azərbaycan Festivalı öz işinə başlayıb. Azərbaycan və Türkiyə xalqlarının hər zaman bir-birinə dəstək olduğunu söyləyən Səlçuk Bayraktar Texnofest sayəsində Türk övladlarının nələri bacaracağını dünyaya göstərəcəklərini deyib. Modern dünyanın insanlık tarihindeki en büyük ayıpları şüphesiz sömürgecilik ve emperyalizmdir. Bu tehditlerin dünyayı esaret altına almasını engellemenin tek yolu teknoloji geliştirmek ve insanlığın hizmetine sunmaktır. Bunu toplumsal seferberlik ruhuyla gerçekleştirdiğimizde yüksek teknoloji geliştiren bir toplum olma hedefine daha da yaklaşmış oluyoruz. Dost yaman günde tanınar. İşte bu ruh sayesinde en yaman günde dahi hep bir aradaydık. Türkiye'nin Sanayi ve Teknoloji Naziri Mustafa Varank, Texnofest'in Azerbaycan'da geçirilmesinin hususi ehemmiyet kesb ettiğini kaydedir. Nazirin sözlerine göre, akıncı pilotsuz uçuş aparatlarının Azerbaycan'la birge istehsalı ile bağlı danışıklar aparılır. Bundan başka, Türkiye'deki teknoparkların benzerinin Azerbaycan'da kurulması planlaştırılır. Teknofest'i Azerbaycan'a taşımış olmak gerçekten bizi çok mutlu etti. Biz çocuklarımıza, uşaklarımıza çok güveniyoruz. Onları teknolojiyle, uzayla, havacılıkla yetiştirmek istiyoruz. İşte bu festivalde ona sebebiyet verecek. İnşallah gençlerimiz teknolojiyle büyüyecek. Azerbaycan'ı, Türkiye'yi, Türk dünyasını yüceltecekler. Daha sonra festival çərçivəsində aviaşov başlayıb. Türkiyə qırıcı və təlim təyyarələri səmada müxtəlif manevrlərlə şov göstəriblər. Akıncı biliyorsunuz TB2'den sonra şirketimiz tarafından üretilen, geliştirilen bir uçak. Tamamıyla yerli üretim programları yerli. %90'ına yakını yerli diyelim. Bizim kendi bünyemizde geliştirdiğimiz bir uçağımız. Uçağın kanat genişliği 20 metre. Yerden yüksekliği de 4 metre. Çift motorlu bir uçak. 6 tona kadar faydalı yük taşıyabilen, 6 ton maksimum kalkış ağırlığı olan bir uçağımız. Milli Muharip 18 Mart'ta, yani bir yıldan az kaldı, motorunu çalıştırıyor. Atak 2'miz gene bir yıldan az kaldı, 18 Mart'ta ilk uçuşunu yapıyor. 2025'te 2 yıl sonra da teslim ediyoruz kara kuvvetlerimize. Hürjet'i görüyorsunuz arkada, o da 18 Mart'ta uçuyor. 2025'te hava kuvvetlerimize teslim ediyoruz. İnşallah Azerbaycan hava kuvvetlerine de teslim ederiz. Onun bir arkasında Anka'mız var. Çok güzeldi, çok güzel teşkil olunur. Bu gururu bize yaşadan, biz bugün necə deyim, çok xoşbəxtik. Bizi bu günleri yaşadan şehitlerimizin ruhu karşısında baş əyirik. Qazilərimizə can sağlığı arz edirəm. Və Türkiyə-Azərbaycan birliğinə eşq olsun. Adam gurur duyur. Xüsusilə torpaqlarımız alınandan sonra yaşamaq bizə həvəs verir. Daha sevincliyik. Düzdür, xüsusilə uşağa görə gəldim bura, tanış elədim buradakı o ləvazimatlarla, o müasir, necə deyim, raketlərin, hətta hər bir raketləri belə göstərdi. Gördüm bayraqları, burada hər şey demək var ki, gördüm, hər şeyinə şəklim vardı belə, hər şey xoşuma gəldi.
Festivalın bu hissəsində A, B, C kateqoriyaları üzrə ondan çox müsabiqədə həm məktəblər, həm universitet tələbələri öz layihələrini təqdim edirlər. Layihəmiz GEF-indir. Vertikal külə turbinlərinin istifadəsindədir. Biz ona bir sıra quruluş yenilikləri də eləməklə daha da optimallaşdırdıq. Biz bunu əsasən şəhər mühitində istifadəsini nəzərdə tutmuşuq. Texnofest Azərbaycan Festivalında müsabiqələr təşkil olunacaq. Müsabiqəyə 1000-dən çox komanda, 6000-dən çox iştirakçı müraciət edib. Qaliblərə mükafatları Azərbaycan və Türkiyə prezidentləri təqdim edəcək.